Axşamınız xeyir olsun müəllimlər. Deməli, bizim indi keçəcəyimiz dərs olacaqdır müəllimin fasilitator bacarığı. Müəllimin fasilitator bacarığından danışacağıq ki, birinci baxacağıq ki, fasilitator müəllimin rolu nədir? İzaha keçməmişdən öncə müəllimlər, zəhmət olmasa hər kəs mikrofonunu bağlasın. Siz çoxsuz, mən təkəm, yəni ki, əlavə səslər düşməsin. Sualı olanlar dəftərində qeyd tutsun, yəni sual-cavab mərhələsində suallarınızı yönləndirərsiniz. Yəni izaha əlavə səslər düşməsin, xahiş edirəm. İndi başlayaq izaha. Dedik ki, fasilitator müəllimin rolu nədir? Biz bilirik ki, müasir dövrdə müəllimin funksiyası şagirdin təfəkkürünü formalaşdırmaqdır. Ənənəvi təlimdə bilirik ki, yaddaşa önəm verilirdi. Ancaq müasir təlimdə isə təfəkkürün formalaşmasına önəm verilir. Təfəkkürün özünün nə olması haqqında biz əvvəlki dərslərdə məlumatlıyıq da, bilirdik ki, məntiqi təfəkkür var, tənqidi təfəkkür var, yaradıcı təfəkkür var. Yəni bunlar haqqında bilirsiniz, keçmişik. Deməli, təfəkkür şagirdlərdə fikir, ideyalar formalaşdırmaqdır. Müasir dövrdə müəllim şagirdi fikir, ideya yürüdən şəxs kimi, yəni kreativ düşüncəsi olan bir şəxs kimi formalaşdırmalıdır. Yəni biz müəllimlərin qarşısında duran əsas tələblərdən biri budur ki, bizim yetişdirdiyimiz şagirdlər fikir yürüdə bilsin, şəxsi fikirləri olsun, kreativ ideyaları olsun. Aydınlaşdıraq ki, indi müəllim fasilitator kimi nələri etməlidir? Bilirik ki, əvvəlki təlimdə, yəni ənənəvi təlimdə müəllim avtoritar idi, avtoritar roldaydı, yəni qərar verən tərəf idi. Ancaq müasir təlimdə necədir müəllimlər? Bilirik ki, müasir təlimdə müəllim fasilitatordur, yəni qərar vermir. Sadəcə qərar vermələri üçün şagirdlərini yönəldir, şagirdlərə istiqamət verir. Buradan yəni bizə ənənəvi təlimdəki müəllim ilə müasir təlimdəki müəllim arasındakı fərq məlum oldu təbii ki. Deməli, fasilitator müəllimin rolu nə oldu? Şagirdə istiqamət vermək, şagirdə öyrənmək bacarığını şagirddə formalaşdırmaq, yəni şagirdin metakognitiv biliyini formalaşdırmaq. Deməli, fasilitator müəllim oldu istiqamət verən, təcrübəli şəxs kimi təlimat verən, göstəriş verən, yol istiqamət göstərən. Yəni testlərdə bunlar müəllimlə, fasilitator müəllimlə belə qarşılaşdıq. Yəni bu cür seçdik. İstiqamət verən oldu, təcrübəli şəxs kimi təlimat verən oldu, fasilitator müəllim göstəriş verən oldu, yol istiqamət verən oldu. Şagird də yəni ki, öz növbəsində müəllimin yönəltdiyi istiqamətdən istifadə edərək öz araşdırmasını aparan tərəfdir. İndi baxırıq görək, fasilitator müəllimin dedik ki, 3 rolu var. Baxın, indi bircə dəqiqə mən qələmi çıxardım, baxaq. Baxın, 1, 2, 3. Deməli, dedik ki, fasilitator müəllimin 3 rolu var. Bura nələr daxildir? Bələdçi müəllim rolu, məlumatla təmin edən müəllim rolu, bir də tədqiqatçı müəllim rolu. İndi bunlara biz bir-bir aydınlıq gətirək. Başlayaq birinci hardan? Bələdçi müəllimin rolundan. Deməli, bələdçi müəllim rolu nə deməkdir? Burada müəllimin əsas məqsədi şagirdi həvəslə, istəklə yönəltməkdir. Onları istiqamətləndirməkdir. Şagirdlərin potensiallarını inkişaf etdirməkdir. Yəni, burada müəllimin istiqamətləndirməsi sadəcə məktəb daxilində nəzərdə tutulmur. Həmçinin məktəbdən kənar bir mühitdə də müəllim şagirdi dəstəkləməlidir, dəstək olmalıdır. Onu istiqamətləndirməlidir. Bu olur fasilitator müəllimin bələdçi kimi olan rolu. İndi baxaq görək, məlumatla təmin edən deyəndə nə nəzərdə tutulur? Burada məlumatla təmin edən mərhələdə fasilitator müəllimin rolu nədir? Müasir dövrdə müəllim öz fənni ilə bağlı lazım olan məlumatlarla həm özünü, həm də şagirdləri təmin etməlidir. Bununla da yəni şagirdlərdə düşünmə tərzləri formalaşdırmalıdır. Onların düşüncə tərzini genişlənməlidir. Tədqiqatçı müəllim necə olur? Buna da baxaq.
Baxın, tədqiqatçı müəllim deyirik. Burada müəllim şagirdi tədqiq etməlidir. Yəni şagirdini tanımalıdır. Mövzunu tanımaqdan getmir, mövzunun tədqiqindən getmir söhbət. Yəni burada müəllim qarşısında olan o öz şagirdini tədqiq etməlidir, onu tanımalıdır. Deyirsiniz ki, ay müəllim, nə üçün? Yəni onun tanıması nəyə lazımdır? Bilirik ki, sinifdəki şagirdlər hərəsi bir mühitdən gəlir. Onların bölgələri, ailələri fərqlidir və hər birinin öz ailə dəyərləri var, ənənələri var, mühiti var. Ona görə də müəllim şagirdləri tədqiq edərək onların fərdi xüsusiyyətlərini bilməlidir ki, həmin o şagirdlərini düzgün yönəldə bilsin. Yəni müəllim şagirdlərin fərqli mühitdən gəldiklərini və s.lərini nəzərə alarsa, nə etmiş olar? Bu fərqlilikləri nəzərə alaraq o şagirdlərə differensial yanaşar, öz təlimini də nə etmiş olar? Təbii ki, səmərəli qurmuş olar. İndi baxaq ki, nəyə baxırdıq? Deməli, baxırıq ki, yaxşı fasilitator olmaq üçün hansı fəaliyyətləri müəllim icra etməlidir? Deməli, baxırıq indi bura. Bax, burada nə deyir? Deyir ki, yaxşı fasilitator müəllim hansı fəaliyyətləri icra etməlidir? Birinci deyirik ki, təlim nəticələrini şagirdlərə əvvəlcədən paylaşmaq. Bilirik ki, təlim nəticəsi də dərsin məqsədidir. Keçmişik bunu. Bu da önəmlidir. Yəni, müəllim dərsin məqsədini şagirdlərə əvvəlcədən çatdırsın. Yəni, bugün nə keçəcəyik? Hansı bilik bacarığa yiyələnəcəyik. Bunu da şagirdə biz müəllimlər əvvəlcədən deməliyik ki, həmin o məqsədi görən zaman şagird can atacaqdır ki, həmin təlim nəticəsini nə etsin? Əldə etsin, həmin o biliyə, bacarığa orada verilən çatsın. Bununla bağlı mütləq şəkildə biz nə etməliyik? Sinifə girdik, o təlim nəticəsini lövhədə qeyd edirik. Yəni ki, siz şagirdlər bu günlərin bu bilik, bu bacarığa çatmalısınız. Yəni öyrənməlisiniz, çatmalısınız. Belə. Sonra ikinci yerdə nə gəlir? Gəlir şagirdlərin məqsəd və maraqları ilə tanış olmaq. Baxın, bu hissədə göstərilibdir. Bir dəqiqə. Bax, burada deyir ki, şagirdlərin məqsəd və maraqları ilə tanış olmaq. Deməli, biz şagirdlərlə işlədiyimizə görə səmərəli mühit quran zaman şagirdlərin maraq və məqsədlərini nə etməliyik? Nəzərə almalıyıq. Çünki biz təhsil verənlərlə və təhsil alanlarla işləyirik. Əgər biz təhsil alanların maraq və məqsədlərini bilmiriksə, bütün bunlarla tanış olmuruqsa, orada necə səmərəli mühit qura bilərik? Yəni, mühiti onların marağına uyğun qurmarıq, burada da səmərəlilik olmaz. Buna görə də şagirdlərin maraq və məqsədlərini bilməliyik. Bunu öyrənmək üçün müxtəlif yollardan istifadə edə bilərik. Yəni, şagirdlərlə söhbət edə bilərik, sorğu keçirə bilərik. Yəni, bu yollarda da şagirdlərin marağını öyrənmiş oluruq da, yəni bu yollarla. Və onların maraqlarına da uyğun nə etmiş oluruq? Fəaliyyətlərimizi seçirik, dərsimiz daha effektiv olsun. Bunları, yəni ki, istifadə edirik bu fəaliyyətlərdə maraqlarına uyğun olan. Şagirdləri dərsə cəlb etmək üçün, yəni onları dərsə cəlb etmək üçün də bayaq da dediyim kimi maraqlarını bilməliyik. Deməli, söhbətlər aparırıq, marağını bilirik. Bununla da şagirdləri nə etmiş oluruq? Dərsə cəlb etmiş oluruq. Üzürlü sayın, biraz səsim narahatdır. Artıq bugün 3-cü dərsimizdir, dalbadala 3-cü dərsdən çıxıram. Ayrı qruplarda. Yəni ki, onun sevgisi, marağı nəyədirsə, nəyədir? Biz yəni kollektivlə işləməyi xoşlayırsa şagird və yaxud qrupla işləməyi xoşlayırsa şagird, bunları maraqlanırıq, öyrənirik, onlara uyğun nə edirik? Dərsimizi qururuq. Bununla da yəni ki, bizim qurduğumuz dərs necə olur? Səmərəli olur. İndi baxırıq görək sinif otağından kənara çıxın deyəndə nə deyilir? Baxın, sinif otağından kənara çıxın. Bu nə deməkdir? Yəni müasir dövrün əsas tələblərindən biri budur ki, şagirdlərə öyrədilənlər təkcə sinif mühitində deyil, sinifdən kənarda da, yəni onlar üçün bu öyrəndiklərinin lazımlı olduğunu başa salmaqdır.
Yəni ki, bəzi şagirdlər var, bir şagird əvvəl bir neçə gün əvvəl, bir neçə həftə əvvəl mənə sual verir ki, məsəl üçün məktəb nəyə lazımdır? Mən məktəbdə niyə məktəbdə nəsə öyrənməliyəm? Mən özüm üçün nə bilim fərdi nəsə bir biznes quracağam. Baxın, yəni biz belə deyək də, müasir dövrün əsas tələblərindən biridir ki, şagirdlərə öyrədilən təkcə sinif mühitində deyil, sinifdən kənarda da, yəni həyatlarında da onlar üçün lazımlı olsun və biz də bu lazımlılığı həmin o şagirdlərə başa salmalıyıq. Yəni fasilitator müəllim. Yəni bu gün öyrəndiyimiz müəyyən bilik və bacarığa yiyələndiniz, nəsə bir şey öyrəndiniz də. Bunlar sizə müəyyən bir pilləni keçmək üçün yox, yəni məktəbdəki müəyyən bir pilləni keçmək üçün yox, məsəl üçün 9-dan 10-a keçmək üçün, ondan nə bilim neçəyə keçmək. Bunun üçün yox, ümumilikdə həyatda lazımdır. Yəni həyatınızın hansısa mərhələsində bu öyrəndikləriniz sizə lazım olacaqdır. Bunu da təmin etmək üçün, yəni öyrənilərin həyatla əlaqəsini təmin etmək üçün müəllim ekskursiya və yaxud layihə işi və s. yəni ki, məqamlardan da istifadə edə bilər ki, şagirdlər yəni öyrəndiklərini təkcə sinifdə deyil, əsasən həyatda yəni onlara lazım olacaqlarını bilsinlər. Bu zamanda öyrənmə daha effektiv olar. İndi baxın bu hissəyə. Deməli, burada nə deyir bizə? Deyir ki, fasilitator müəllimin özündə formalaşdıracağı bacarıqlar. Bax, fasilitator müəllimdə hansı bacarıqlar olmalıdır? Birinci, müşahidə bacarığı olmalıdır. İkinci, dinləmə bacarığı olmalıdır. Məqamında düzgün müdaxilə etmək bacarığı olmalıdır. Bir də planlaşma və hazırlıq bacarığı olmalıdır fasilitator müəllimin. İndi bunlara tək-tək nəzər salaq. Bax, müşahidə etmə bacarığı. Bu nə deməkdir müəllimlər? Müəllim yalnız nəticəyə deyil, prosesə də diqqət yetirməlidir. Yəni, sadəcə nəticəyə köklənməməlidir. Şagirdlərin hazırlıq prosesinə də diqqət yetirməlidir. Müşahidə odur ki, sırf nəticəyə bir müəllim kimi baxmayasan, bütün prosesi, yəni bütün dərs prosesini nə edəsən? Nəzarətdə saxlamağı bacarmalısan. Sonra gəlir bizim dinləmə bacarığımız. Deməli, dinləmə bacarığında nə deyir? Burada yəni müəllim təkcə verdiyi sualın cavabını deyil də, yəni şagirdə sual verirəm, o aldığım cavabı deyil də, eyni zamanda digər vaxtlarda da şagirdi dinləməyi bacarmalıyam. Yəni sadəcə sual verib cavab alarkən yox, başqa vaxtda da şagird mənə nəsə deyirsə, onu dinləməyi bacarmalıyam. Buradan gedir söhbət, onun fikrini dinləməliyəm. Sonra məqamında düzgün müdaxilə etmək bacarığı. Bu nə deməkdir? Şagird fəaliyyətini yəni düzgün yönətmək üçün zamanında müdaxilə etmədir. Tutaq ki, şagird məsələ həll edir, müəyyən bir problemlər çıxır. Problemlə qarşılaşır. Şagird bunu, müəllim yəni bunu görür ki, onlar yəni ki, problemin həllində başqa istiqamətə yönəliblər. Yəni problemin həllinə gedirlər, çətinliyə düşüblər, başqa istiqamətə, səhv istiqamətə yönəliblər. Bu zaman müəllim tez vaxt itirmədən zamanında müdaxilə etməlidir və onlara lazımi dəstək göstərməlidir. Yəni şagirdləri istiqamətləndirməlidir, yönətməlidir. Bu olacaqdır nə? Məqamında düzgün müdaxilə etmək bacarığı. İndi planlaşdırma bacarığına da baxaq. Bununla da bitirək. Planlaşma və hazırlıq. Burada nə nəzərdə tutulur? Bu müəllim üçün önəmli bir mərhələdir. Çünki müəllim prosesi səmərəli qurmaq üçün nə etməlidir? Əvvəlcədən hazırlaşmalıdır. Nə edir müəllim? Gündəlik tutur, nə edir? Yəni çünki prosesi axıcı və sistemli olması üçün müəllim mütləq qabaqcadan hazırlaşmalıdır, planını tutmalıdır. Plan əsasında nə etməlidir? Gəlib dərsini tədqiq eləməlidir. İzahımız bu qədər olsun. İndi sual-cavab mərhələsinə başlayaq. Kimin nə sualı varsa verə bilər.